Salam müəllimlər. Deməli, impulsun saxlanma qanununa aid möhtəşəm bir sualla sizi tanış eləmək istəyirəm. Deməli, sürtünməsiz üfüqi səthdə 8 metr bölü saniyə sabit sürətlə hərəkət edən 2 kiloqram kütləli cisim elastiki yay ilə toqquşaraq 6 metr bölü saniyə sürətlə geri qayıdır. Buna əsasən cismin impuls dəyişməsini hesablayın. Deməli, impulsun dəyişməsi P minus P0'dır. Son impuls nədir? Bax, bu dəyir bura, dəyir bura. Yəni həmin M kütləli cisim hansı sürətlə geri qayıdır? 6 metr bölü saniyə sürətlə. Deməli, burada olacaq nə? Yazıram. P, bunu belə də yaza bilərəm də. P üstəgəl mənfi P0. Belə də yaza bilərəm. Son impulsu olduğu kimi saxlayıram. Bax, son impulsu olduğu kimi saxlayıram. İstiqamət. Deməli, 12. Üstünə gəlirəm. P0'ın tərsi. Tərsi. P0 normalda sağa 8 metr bölü saniyədir sürəti. Deməli, olacaq sola. Çünki əksinə. Olacaq 16. Deməli, 16 kiloqram vur metr bölü saniyə. Biz də bilirik ki, ümumiyyətlə istəyir sürət olsun, istəyir impuls olsun. Vektorial cəmiyyətdir. Eyni istiqamətdə olanda toplayırsan. Eləcək, deməli 28 kiloqram vur, deməli metr bölünmüş saniyə. Deməli cavab olacaq C variantı. Diqqətinizə görə sağ olun.